Bilmirik, indi peşə məktəbinin şagirdləri də, yaxud da məktəbdə oxuyanlar da tətilə çıxacaqları yox. Amma onu bilirəm ki, məktəblilər yaxşı istirahətə çıxacaqlar və qış istirahəti var. Və bu qış istirahətində isə onları nə düşündürür? Bir məktəbli olanda mən fikirləşirdim ki, əla istirahət olacaq və mən yaxşı oynayacam, dərs oxumayacam. Gəlirdim, əməksə olurdu. Evdə valideynlər. Kitab oxur əşər. Kitab oxumalısan, bunu oxumalısan, bunu oxumalısan. Yadırqıyarsan. Belə bir şey. Mən artıq gözləyirdim ki, məktəb tez açılardı. Mən başlayardım məktəbə getməyə. İndi belə səhvi buraxan valideynlər və bu cür düşünən şagirdlərinin sayı az deyil. Bəli, və biz bu aktual mövzuda danışırıq, düşünürük, valideynləri daha çox narahat edən bir mövzuda danışırıq. Təbii ki, studiyamızın qonağı da var və məmniyyətlə qonağımızı sizə təqdim edib söhbətə başlamaq istəyərdik. Təhsil İnstitutunun Elmi Pedagoji Tədqiqatlar Mərkəzinin direktoru İlham Cavadın bu səhər qonağımız. İlham əlim, sabahınız xeyir. Sabahınız xeyir, xoş gördük. İlham əlim, düzün deyin, siz sahələlisiniz. Siz də bir valideynsiniz. Valideyn kimi uşağınıza bu cür şərtlər irəli sürmüsünüz istirahət vaxtı? Xeyr, mən zərərini bildiyimə görə o şərtlər, o tələblər uşaqlara qoyuram. Nə gözəl. İlham əmin uşaqla bir canlı əlaqə yaradaq. Dəstədilər, amma soruşa bilər. Telefon bağlantısı elək. Telefon bağlantısı elək. Amma düzdür, yoxsa yox. Belə bir, mən şəxsən üzləşmişəm öz məktəb təhsil aldığım bir dövrdə. Və bunu buraxan valideynlər, bu cür səhvi buraxan valideynlər, indi valideynlər ola bilsin bizi qınayarlar və deyirlər ki, sən kimsən səhvdən danışırsan. Amma bu səhv demək yoxsa yox? Uşağı istirahət vaxtı yükləmək. Mən hər bir valideynin öz uşağına qarşı, öz uşağının nizimsə tanıyır və tanımağa borçludur. Amma bəzi valideynlər ola bilsin ki, ancaq onlara bilikli uşaqlar lazımdır. Belə düşünən valideynlər çox düzgün uşaqlara yanaşmırlar. Ümumiyyətlə, tətillər təhsil müddətində müəyyən dövrlər üçün uşaqlara vermiş istirahətlərdir. Valideynlər bunu bilməlidir və bilməyən valideynlər üçün də xüsusi video çəkilər hazırlanmalıdır ki, onlar uşaqları tətil müddətində istirahətini maraqlı, əyləncəli keçirmək üçün. Necə? Teatrlara aparsınlar, bundan sonra muzeylərə aparsınlar ki, uşaqlar geçsinlər, əyləncəli şəkildə müəyyən yeni məlumatlar əldə etsinlər. Yəni, həm uşaq boş qalmasın. Bəli, və onun üçün əyləncəli, maraqlı keçsin də tətil günləri. Deyirsiniz, həm əyləncəli, həm faydalı. Elə idi, bəli. Biz tətildən qaydandan sonra tətil müddətində hansı dərsdən kənar fəaliyyətlərlə məşğul olmuşuq, onunla bağlı sinifdə uşaqlarla bir-birimizə bölüşürdük. Yaxud da ki, müəllimə bizə bir essay yazdırırdı ki, onda inşa edirdi. Mən də xatırlıram, biz istəyən müəllim essay yazdırdı. Yazdırırdı ki, tətil müddətində hara getdiyi, haralara səyahət etmişik. Yəni, gəlin bundan da razılaşaq ki, bunu yazdırırdılar, mən də xatırlıram. Amma heç kəs öz məhsulunu həqiqətən də tətili yazmaq, öz fantaziyasını işə salırdı. Və başlayırdı, özü üçün nəyəsə bursuya arzularını yazırdı, reallaşmış kimi. Gəlin, razılaşaq ki, bu hallar tez-tez başlayır və bəlkə də günün bugün də başlayır. Çünki valideyn bunu düzgün, bu valideyndən asılı olan bir şeydir, yoxsa uşaqdan asılı olan bir şeydir? Burada məktəb, ailə münasibətindən qalan bir şeydir. Bəlkə məktəbdən müəllimə onu istiqamətləndirmir. Olur, məktəblər də məktəbdən kənar fəaliyyətlər təşkil edirlər. Bu gün məktəblərdə bu mövzudur ki, tətil günlərində uşaqların harasa səyahəti, misal üçün, üzrəm, bizim uşaqlarımız bir nömrəli çörək fabrikinə səyahət etdilər. Orada çörəyin alınmasının belə, onlar həyat bilgisi dərsində var. Tətil müddətində onları orada o proses necə gedirsə, onunla orada tanış olmuşlar və gəlindən sonra da bir neçə gün lab deyərdim ki, bir həftən sonra uşaq öz təəssüratlarını bölüşdürür. Məktəb də bu istiqamətdə öz işini görür, amma valideynlər uşaqların tətilini daha səmərli keçirməsi üçün tətil müddətində onlara daha çox vaxt ayırmalıdır, onlarla daha çox bir yerdə olmalıdır və o uşaqların maraqlarına uyğun onlarla hekayələr, necə deyimsə, mətinlər, bədii əsərlər oxumalıdır və birlikdə müzakirə etməlidir. Bu, valideynlərə uşağını tanımaq üçün də daha çox imkan verir. Üstəyə gəldə ki, uşağın dünya görüşünün artmasına böyük imkanlar yaradır. Sonra uşaqda zehni, fiziki yorğunlardan qaldırılmasına. Amma uşaq buna razılaşmır. Nə etsin ki, razılaşsın? Uşaq razılaşır uşaq, amma sadəcə uşağa onu izah etmək lazımdır. Uşağa onun faydasını, mənasını başa salandan sonra ona uşaq ondan razılaşır. Maraq dairəsində bir proqram təşkil olunur. Bəli, uşağın marağına yoxundur. Bir məsələ var, valideyn bu maraq dairəsini nəzərə almır.
Valideyn özü uşağının maraqlarını bilmir və sadəcə onu müxtəlif, indi mənə xatırlayıram ki, həmin ki, vaxt bəlkə desə bilər ki, gəl gedək teatra, mən dərdim teatra getmək istəmirəm, mən getmək istəyirəm tutaq ki, futbolu seyr etməyə. Yəni, bunlar nəzərə alma, amma valideyn fikirləşir ki, yox. Olsun, futbola baxmaq istəyirsənsə, səninlə birlikdə valideynin gedək futbola baxmaq. Hər o qış qrafikini deyəmərəm, ümumiyyətlə o tətil günlərində uşaq marağına uyğun onun üçün istirahət təşkil olunmalıdır. Hökmən, arzu və istəkləri hökmən nəzərə alınmalıdır. Burada yaşa uyğunluq məsələsi də var. Məsələn, elə yaş dövrü var ki, o dövrdə uşaq ona maraqlansa da hər hansı bir işlə, hadisə ilə, o onu dərk etməyəcək prosesin içərisində olanda. Aydındır mı? Yaxud da ki, onun yaşına uyğun deyilsə, misal üçün, gənc tamaşaçılar teatrında tətil günlərində çox yaxşı tamaşalar olur və biz ondan istifadə edirik, çox maraqlı da keçir. Amma gəlin razılaşıb, bax, Şahik, sən 9-cu sinifdə oxuyanda, sənə, bilməm, təklif ediblər bəlkə də, sənə təklif edəsəklər ki, gedək də o gənc tamaşaçılar teatrında tamaşanı seyir. Tam səmimi etiraf edeyim, yox. Görürsün, bax, mən eyni fikirdə mən də ölçəm. Mən və mənim o, mənlə biliyib bu sinif yoldaşlarıma da eyni sualı versəz, eyni cavabı alacaqsınız. Burada sadəcə bilmirəm, necə mütəbliğat aparmaq lazımdır, bəlkə yaşa uyğun müəyyən olunmalıdır, məsələn. Mən də qeyd elədim onu, yaşa uyğunluq məsələsi burada xüsusi qeyd olmalıdır. Bunun üçün də, yenidim, burada bütün yükü, bütün məsuliyyəti ailənin üzərinə də qoymaq olmaz. Bir neçə gündən sonra qış tətili başlayır, amma bu şagirdlər üçün, uşaqlar üçün başlayır. Valideynlər isə işləyir, əksər valideynlər isə işləyirlər. Bəli. Və işlədiyinə görə də bunlar günün böyük hissəsini uşaqla bir yerdə keçirə bilməyəcəklər. Ona görə də bu məsələdə hər tərəfi düşünmək lazımdır. Yəni, valideyn həm ailəni idarə etməlidir, həm ailəni, həm də ki, uşağın böyüməsinə, uşağın inkişafından məşğul olmalıdır. Nəzər məsələsi var bizim, İlham əlim. Yəni, nəzərə almaq ki, tutaq ki, həminki dövr üçün, biz deyib, buradan deyirik ki, teatra geçsin, kino geçsin, lap yaxşı, geçsinlər. Amma uşağın həqiqətən maraq varmı buna və yaxud ona maraq oyatması üçün nə etməlidir? Valideyn özü axtarışda olmalıdır. Bu, birbaşa olaraq valideynin uşağının tanımasıyla bağlı olan bir şeydir. Valideynlər təbii ki, uşaq onun gözünün qarşısında böyüyür, öz övladı olduğu üçün onlar uşaqlarını tanımalıdır və tanıyırlar da. Kinoya getməyən uşağı, misalsın, rəsmə aparmalıdır. Misalsın, biz də bu təcrübədən keçirmişik və onların çox qəşəng rəsim həvəsləri də var, həvəslidirlər. Uşağı rəsmə aparmaq olar, əgər marağı varsa. Yeni bir sahələr kəşf etdirmək olar. Yoxdursa, hər hansı bir idmanla maraqlanırsa, həmin idmanı aparmaq olar, üzgüçülüyə aparmaq olar, misal üçün biz bunu da eləyirik. Yəni, istəyirlər, arzuları var və gedirlər, çox yaxşı da nəticəsi olur. Yəni, yenə deyirəm, bununla bağlı yenə valideyn özü. Nəyə görə ki, üzgüçülük günün böyük saatlarında olduğu üçün bundan valideynlər istifadə eləyə bilir. Misal üçün, rəsimlə bağlı da günün böyük hissəsi gedib uşaqlar orada öz təəssüratlarını qeyd edə bilər, çəkə bilərlər. O da özü dincəlirlər və sən mi deyirəm sizə, görəsiz ki, qışı necə təsvir edirlər və qışın necə olmasını istəyirlər. Misal üçün, biz evdə də veririk uşaqları çəkmək üçün, o ailənin şəklini çəkinən, sən özün ata olsan necə olardın onu çəkinən və uşaqlar maraqlı fantaziyaları rəsul çəkirlər, bu çox maraqlı olur. Və sadəcə bu hamısı valideynin istəyindən asıldır, valideynin özünün uşağa qoyduğu tələblərdən asıldır ki, bu gün valideyni izah olunmalıdır ki, uşaq məktəbdə keçdiklərini gəlib əlavə olaraq evdə təkrarlamalı deyil. Uşağı əlavə təlim materiallarına yükləmək deyil. Onda uşaq bezəcək, ümumiyyətlə, məktəbdə dərs, evdə dərs bu prinsip biraz düzgün olmur. Ona görə də uşağı nə etmək lazımdır? Uşağa sərbəstlik verməli, rahat, dincəlməlidir. Təhtildə uşaq dincəlməlidir, əylənməlidir. Ki, məktəbə xoş əlva ruhi ilə geçsin, məktəbdə daha yaxşı nəticələr göstərməsi üçün. Tam əksi olmasın. Amma bəzi ailələr, valideynlər özləri işlədiyinə görə uşaq boş qalmasın, bunlardan kənarda olduğu vaxtı onu göndərlər əlavə hazırlıqlara, siz deyən kimi ki, geçsin, tək ki, saat 6-ya qədər, 5-ə qədər uşaq nəzarətsiz qalmasın, nəzarətdə olsun, müəllimin nəzarətində olsun və bu da bir çıxış oldu onlar üçün və həmin valideynlər onu doğru hesab etdiyi üçün onunla istifadə edirlər. Amma biz onlara onun zərərlərini, yaxud da ki, əlavə istirahətin necə təşkil olmasının faydalarını izah etsək və onlara onu düzgün çatdıra bilsək, yəqin ki, o valideynlər də bundan sonra onunla məşğul olmazlar. Çox doğru söylədiniz, nə deyək? Ümid edir ki, əslən, bizi izləyən valideynlər də bax, bu məsləhətlərə həqiqətən də önəm verərlər. Bəli, çünki çox, əslən, çox aktual bir məsləhət toxunduq. Təşəkkürümüzü bildiririk. Minnətdarıq, İlham əlim, çox sağ olun.